Çox təəssüf ki, son günlərdə həqiqətən də Azərbaycan mətbuatında, hökumətə yaxın mətbuatda Türkiyə əleyhinə başlanmış kampaniya gündəmdəki bütün digər məsələləri arxa plana keçirib. Türkiyə Azərbaycan üçün həqiqətən də əvəz edilməz bir müttəfiq və gerçək qardaş dövlətdir. Ona görə də Türkiyə ilə bağlı bütün məsələlər Azərbaycanda həssaslıqla yanaşılır. İndi isə Azərbaycan hakimiyyəti son illərdə olan ritorikanın tam əksinə olaraq cəmi bir neçə günün ərzində mövqeyini 180 dərəcə dəyişərək Türkiyəyə qarşı, Türkiyəni idarə edənlərə qarşı əsassız ittihamlar irəli sürür. Türkiyə hakimiyyəti bütövlükdə Türkiyə ciddi şəkildə tənqid olunur. Bu, əlbəttə ki, yeni bir situasiyadır, insanları narahat edən, maraqlandıran bir situasiyadır və haqlı olaraq sual ortaya çıxır ki, nə baş verdi bu qardaş dövlətlərin arasında? Nə ilə əlaqədardır bu yaranmış fikir, mövqe ayrılığı və sizin dediyiniz kimi, sorduğunuz kimi Azərbaycan hakimiyyəti Türkiyədən, Türkiyə rəhbərlərindən, Prezident Erdoğandan nə istəyir? Nədən narazı qalırlar? İlk növbədə Azərbaycan mediasının prezident aparatından idarə olunan və rəsmi qəzetin yazdığına görə Azərbaycan hakimiyyəti ondan narazı qalıb ki, Azərbaycan hakimiyyəti Ermənistanla danışıqlar prosesini uzatsa da, vaxtaşırı yeni tələblər, şərtlər irəli sürsə də, Türkiyə hakimiyyəti tam əksinə olaraq hər dəfə Ermənistana qeyd şərtsiz, ön şərtsiz münasibətləri normallaşdırmağı təklif edir və bu prosesdə artıq Azərbaycandan xeyli sürətlə hərəkət edir. Demək olar ki, Ermənistanla Türkiyə arasındakı münasibətlər normallaşmaya çox yaxınlaşıb, amma Azərbaycan hakimiyyəti prinsip etibarilə çox da tələsmir, yumşaq desək, sülh sazişinin imzalanmasına bax. Üzdə olan səbəb budur. Azərbaycan hakimiyyəti hesab edir ki, bundan sonra da Türkiyə öz addımlarını Azərbaycanla paralel, koordinasiyalı atmalıydı. Amma görünür, Türkiyənin mövqeyi bundan ibarətdir ki, onlar bunu açıqlamırlar. Amma əməldə göstərirlər ki, yaxşı, biz 93-cü ildə Kəlbəcərin işğalından Ermənistanla bütün sərhədləri bağlamışıq. 30 ildən artıqdır. Ermənistanı blokadada saxlayırıq. Özümüz də bu blokadanın hesabına xeyli zərərə düşmüşük. Amma sizə də kömək etmişik bacardığımız qədər bütün torpaqlarınızı azad etmişsiniz. İndi artıq sizin Ermənistandan bir istədiyiniz bir şey yoxdur. Ala biləcəyiniz torpaq da yoxdur. Artıq Ermənistanın indiki torpaqları bütün beynəlxalq aləm tərəfindən tanınan torpaqlardır. O tarixi ilə bağlı fərqli fikirlər olsa da. Ona görə də artıq Türkiyə deyir ki, bu sülhü uzatmaq lazım deyil və biz sülhdən artıq faydalanmağa çalışaq. Çünki qardaşımız Azərbaycan bütün işğal altındakı torpaqlarını azad edib və onların bu məntiqi doğrudan da ağla batandır. Amma çox təəssüf ki, Azərbaycan hakimiyyəti 2-ci Qarabağ savaşından sonra xüsusilə də Rusiya ilə bu müttəfiqlik haqqında bəyannamə imzalanandan sonra, bu da bilirsiniz ki, o vaxta düşüb ki, Rusiya Ukraynaya qarşı hücuma keçib, işğalçı müharibə başlayıb. Bax, o vaxtdan Azərbaycan artıq həqiqətən də Rusiya ilə gerçək müttəfiq olub. Yəni, o vaxta qədər də danışırdılar dostluqdan, yaxşı münasibətlərdən. Amma artıq son 2 ilin ərzində, 2 il yarımın ərzində demək olar ki, Azərbaycan hakimiyyəti bir mənalı şəkildə Rusiyanın müttəfiqinə çevrilib və Cənubi Qafqazla bağlı Azərbaycan və Rusiya birgə planlar qurur. Və ona görə də Rusiyanın da marağında deyil ki, Cənubi Qafqazda müharibə vəziyyəti bitsin. Bunu açıq şəkildə bəyan edirlər. Hər bir sülh sazişinə özlərinə təhlükə kimi baxırlar. Və çox təəssüf ki, Azərbaycanı bugün idarə edənlər də Azərbaycanın öz köklü maraqlarından yox, rejimin maraqlarından o rejim ki, Rusiyanın avtoritar rejimini özünə müttəfiq seçib, bax, o rejimin maraqlarından çıxış edirlər. Ona görə də yollar ayrılmış kimi görünür. Türkiyənin özünün maraqları tələb edir ki, Cənubi Qafqazda sülh olsun. Çünki bunu ona görə altını cızıram ki, hökumət mediasında açıq-aşkar qardaş ölkəyə söz atılır ki, okeanın o tərəfindən onlara tapşırıb var. Belə heç yaraşmayan bir şəkildə Türkiyə ilə bağlı ifadələr işlədirlər və hesab edirlər ki, belə təqdim edirlər ki, məhz
deməli qərb ölkələrindən işarə əlbəttə ki, ilk növbədə ABŞ-adır. Olan o çağırışa görə Türkiyə sülh sazişinə tələsir və qeyd şərtsiz sülhə can atır. Amma əslində Türkiyənin özünün milli maraqları tələb edir ki, Cənubi Qafqazda sülh olsun. Gəlin baxaq görək, Cənubi Qafqazda sülh olsa, Ermənistanla Türkiyə münasibətləri normallaşsa, Ermənistanla Azərbaycan arasında sülh sazişi imzalansa, görün Türkiyə nə qədər qazanır? Əvvəla, uzun müddət davam edən və Türkiyəyə çox bahalıya başa gələn Ermənistanla düşmənçilik başa çatmış olur. Baxın, əlbəttə ki, Ermənistan Türkiyə ilə müqayisədə çox kiçik dövlətdir. Hərbi baxımdan Türkiyə heç bir təhlükə heç vaxt yaratmayıb, yarada da bilməz. Amma biz hamımız bilirik ki, erməni lobbisi ötən illər ərzində Türkiyəyə çox böyük pisliklər edib və edə bilib. Belə bir düşməndən xilas olmaq Türkiyə üçün faydalı deyilmi? Əlbəttə ki, faydalıdır. O biri tərəfdən, əgər sərhədlər açılacaqsa, münasibətlər normallaşacaqsa və Rusiyadan da Ermənistan qopacaqsa, bu nə demək olacaq? O demək olacaq ki, artıq Türkiyə ilə münasibətlərin normallaşmağından da ürəklənərək Ermənistan gümrüdəki Rusiya hərbi bazasında ləğv eləyib, oradan da Rus hərbçilərini göndərəcək Rusiyaya, yer gəlmişən avqustun 1-dən artıq Yerevan aeroportundakı Rusiya sərhədçiləri Yerevanı tərk etdilər. Deməli, ona görə də artıq deməli gümrüdən də, Türkiyə ilə sərhəddən də bir gün Rusiya hərbçilərinin çıxarılacağı belə deyək, çox tam real bir məsələdir. Və Türkiyə bunda maraqlıdır və tələsir ki, Ermənistanla münasibətləri normallaşdırsın, sərhəddindəki Rusiya hərbi birliyi Ermənistanı tərk etsin, Ermənistanla ticari əlaqələr yaransın və bundan iqtisadi baxımdan faydalansın, bir, üstəlik Ermənistanı özündən asılı etsin, iki, baxın, Rusiyadan qopursa Ermənistan və Türkiyə ilə sərhədlər də açılırsa, bütün kommunikasiyalar, bütün alver, ticarət hamısı keçir daha çox Türkiyə üzərinə. Və beləliklə, həm Türkiyə iqtisadi baxımdan qazanır, həm də Ermənistana hər ehtimala qarşı təzyiq rıçaqları əldə edir. Onu özündən asılı vəziyyətə salmış olur. Yəni, bu da ona görədir ki, hər ehtimala qarşı gələcəkdə yeni bir hökumət gələndə də Ermənistanda o Türkiyə qarşı mövqeyi ortaya qoya bilməsin. O son dərəcə asılı olsun. Baxın, Türkiyənin Azərbaycanla münasibətləri yaxşıdır. İndi bizim danışdığımız bu, ümid edirəm ki, ötəri məsələ olacaq. Hətta Azərbaycan hökumətinin də, mən hesab edirəm ki, gücü çatmaz ki, Azərbaycan-Türkiyə qardaşlığını ciddi şəkildə pozsun. Ona görə də əlbəttə ki, Cənubi Qafqazdan söhbət gedəndə biz Türkiyənin Azərbaycanda mövqelərinin çox güclü olduğu faktından çıxış eləməliyik. Gürcüstanla çox yaxşı münasibətləri var və Gürcüstanın belə deyək, həm dostluğu var Türkiyə ilə, həm asıllığı var. Və Ermənistanla da bu münasibətlər təqribən Gürcüstanda olduğuna bənzər formalaşsa, o zaman Cənubi Qafqazda regional güc olaraq ən böyük güc kim olur? Əlbəttə ki, Türkiyə olur. Cənubi Qafqaz əlbəttə ki, bütövlükdə geniş mənada qərb dünyasına, Avropaya, Avroatlantik məkana inteqrasiya edir. Amma buradakı regional güc olaraq, vaxtı ilə ənənəvi olaraq Rusiyanın boşaltdığı yeri regional güc olaraq Türkiyə doldurur. Yəni, burada Türkiyənin kiminsə istəyi ilə, təlimatı ilə hərəkət etməsinə ehtiyac yoxdur. Türkiyənin özünün köklü maraqları bunu tələb edir. Azərbaycan hakimiyyətdə bunu başa düşür, amma belə deyək də şantaj edir Türkiyəni ki, məhz okeanın o tərəfindən gələn çağırışlar üzərinə Ermənistanla sülh sazişinə tələsirsə. Bilirsiniz, əziz həmvətənlər, bu sülh sazişinə fərqli münasibət məsələnin üzdə olan o icebergin, Azərbaycan-Türkiyə hökumətləri arasında yaranmış narazılığın üzdə olan tərəfidir. Belə ifadə olunur. Amma əsas dərinlikdə olan fikir ayrılığı nəyə bağlıdır? Bunu mən izah eləmək istəyirəm sizə. İkinci Qarabağ savaşı olan zamanda, məsələn 2020-ci ildə, 2019-cu ildə, o zamanlarda Azərbaycan da, Türkiyə də Rusiya ilə Qərbin arasında demək olar ki, belə deyək, balanslı hesab oluna biləcək bir siyasət aparırdılar. Baxmayaraq ki, Türkiyə NATO-nun o zamanda üzvü idi, amma Rusiya ilə o qədər yaxınlıq eləyirdi ki, hətta bəziləri səhv başa düşürdülər, elə bilirdilər ki, artıq Türkiyə Rusiyanın müttəfiqidir. Azərbaycan Rusiya ilə də yaxın idi,
Amma Qərbədə münasibətləri yaxşıdır. Təsadüfi deyil ki, məsələn 2020-ci ildə BMT-dəki Təhlükəsizlik Şurasındakı müzakirələrdə anti-Azərbaycan qətnaməsinin qarşısını Rusiya almadı ki, Böyük Britaniya aldı. ABŞ bizim 2-ci Qarabağ savaşındakı hərbi qələbəmizin qarşısını almaq üçün heç nə eləmədi. O cümlədən Avropa Birliyi də bizi durdurmaq üçün heç nə eləmədi həmin savaş zamanı. Yəni, o zaman Azərbaycan da anti-Qərb, anti-Avropa layihəsi deyildi hələ. Qismən balans saxlamağa çalışırdı. Türkiyə isə NATO-da olsa da Rusiya ilə yaxın bir məsafədə idi, qeyri-müəyyənliyi saxlamışdı. Amma savaşdan sonra bizim bu 2-ci Qarabağ savaşı başa çatdı belə bir vəziyyətdə. Sonraki Rusiya artıq Ukraynaya girdi, aradan bir ildə keçəndən sonra Qərb artıq tam toparlandı, Rusiya qarşı mövqe qoydu ortalığa və Türkiyənin dərin dövləti, dövlət ağlı uzun müzakirələrdən sonra o strateji seçimini olduğu düşərgənin, NATO-nun xeyrinə bir mənalı şəkildə etdi. Yəni, o vaxta qədər, məsələn, 2020-2019-cu illərdə hələ bir sual var idisə ki, bu strateji seçim birdən dəyişərmi? Amma xüsusilə ABŞ-la 23 milyard dollarlıq F-16 müqaviləsinin imzalanması və İsveçin NATO üzvlüyünə Türkiyənin hədəməsi, Avropa Birliyindən isə artıq üzvülük tələb etməsi bu Türkiyənin Avropa seçiminin, NATO, ABŞ-la müttəfiqlik seçiminin rəsmiləşməsi və bitməsi demək idi. Deməli, çox paradoksaldır ki, biz indiki qardaşıq, əslində normalda qardaşlar eyni yerdə olmalıdır, eyni siyasi məkanda olmalıdır, eyni hərbi siyasi məkanda olmalıdır. Amma Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, Rusiya ilə Qərbin arasındakı bu qarşıdurma məqamında məhz Rusiyanı seçdi. Deməli, Qərblə münasibətlər gündən günə, aydan aya, ildən ilə pisləşdi. Rusiya ilə daha da sıxlaşdı. Üstəlik, axır vaxtlar deməli, Çin də çıxdı ortalığa, Çinlə də strateji tərəfdaşlıq yaradıldı. Və beləliklə, əgər 2020-ci ildə Azərbaycan hakimiyyətinin apardığı siyasəti balanslaşmaya yaxın saymaq olardısa, İndi Azərbaycan hakimiyyəti olub bir anti-Avropa, anti-Amerika, anti-Qərb layihəsi. Faktiki, bu mahiyyətdədir. Baxın, bunların bütün danışıqlarına, ritorikalarına, əməllərinə və Rusiyanın, Çinin yaxın müttəfiqi olublar. Bizim yəqin imkanımız olacaq, danışacağıq. Hətta bu Venezuela-dakı seçkilərlə də bağlı birbaşa Rusiya və Çindən birgə hərəkət edir Azərbaycan hakimiyyəti. Beləliklə, nə baş verir? İki qardaş yola çıxmışdılar. Birlikdə böyük bir iş başarmışdılar. Qarabağın Azərbaycan tərəfindən azad edilməsində əlbəttə ki, Türkiyənin mühüm bir rolu oldu. Əgər Türkiyənin o mühüm rolu olmasaydı, bizim üçün çox çətin olardı. Və açığı, hətta mən öz şəxsi qənaətimi deyim ki, Türkiyənin o güclü dəstəyi olmasaydı, bəlkə də Azərbaycan hakimiyyəti heç bu əməliyyata cəsarət eləməzdi. Baxmayaraq ki, geopolitik şərtlər dəyişmişdi, baxmayaraq ki, Putin özü, deməli, Paşinyanın devrilməsində artıq maraqlı idi 2018-ci il inqilabından sonra. Amma Türkiyənin güclü dəstəyi Azərbaycanın yanında olmasaydı, mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti belə bir əməliyyata cəsarət eləməzdi. Necə ki, ondan əvvəl 17 il bu cəsarəti etməmişdi. Necə ki, aprel döyüşlərindən sonra bu cəsarəti etməmişdi. Ona görə də əlbəttə ki, biz birlikdə böyük bir başarı əldə eləmişik. Amma ondan sonra bu iki qardaşın strateji seçimində artıq çox böyük fərq yox, ciddiyyət yaranır. Deməli, indi biz onun fərqində olmalıyıq ki, Türkiyə bütün özünün o regional maraqlarını saxlamaq şərti ilə, Türkiyə indi də belə deyək ki, o qərb dünyasında, NATO içində bütün qərarları, bütün verilən qərarları, bəyanları bir mənalı şəkildə dəstəkləyən bir dövlət deyil. Onun öz maraqları var və lazım olanda öz maraqlarını qoruyur. Bəzən yenə də müttəfiqləri ilə söz mübahisələri də eləyir. Amma strateji seçim edilib. Türkiyə qərblə bir yerdə olmaq istəyir. Türkiyə başa düşür ki, inkişafın ünvanı haradadır. Təhlükəsizliyin ünvanı haradadır. Müasir elmin, texnologiyanın, inkişafın ünvanı haradadır. Ona görə də o, batmaqda olan Rusiya avtoritarizmi ilə məsafəni artırır. Hətta Rusiyaya qarşı bir çox sanksiyalara qoşulur.
və qərbdəki mövqeyini gücləndirir və bundan da özünün milli maraqları üçün faydalanır. Azərbaycanın da milli maraqları nə tələb edir? Türkiyə ilə birlikdə həmin bu Avro-Atlantik inteqrasiyanı seçmək, regiona sülhün gəlməsinə imkan yaratmaq və sülhdən istifadə edib inkişaf etmək. Bu, Azərbaycanın da milli maraqlarına tam uyğundur. Bəs kimin maraqlarına uyğun deyil? Hakim qruplaşmanın, hakimiyyəti Azərbaycanda zəbt etmiş dəstənin, tək adam hakimiyyəti yaratmış qrupun maraqlarına uyğun deyil. Çünki onlar başa düşürlər ki, Türkiyənin, bütövlükdə Qərbin, Avropanın, Azərbaycanın və Ermənistanın maraqına uyğun olaraq Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalansa, Cənubi Qafqaz sülh regionuna çevrilsə, burada demokratiya keçidlə bağlı tələblər artacaq. Bax, bütün hər şey, deyir o, ayının min oyunu var bir armudun üstündə. Bütün bu baş verənlərin hamısının arxa planda duran əsas köklü səbəbi odur ki, Azərbaycan hakimiyyəti üçün bir nömrəli maraq demokratiyanı Cənubi Qafqaza, Azərbaycana buraxmamaq marağıdır. Və bu məsələdə Türkiyə ilə mövqeylər hasalanır və ona görə də sülh sazişinə də fərqli münasibət çıxır ortalığa və çox təəssüf ki, Azərbaycan hakimiyyəti çox, belə deyək, qırıcı bir dillə, yaraşmayan, qardaşlar arasında uyğun olmayan bir dillə Türkiyə öz etirazlarını ifadə edir. Bilirsiniz, mən onu başa düşərəm ki, hətta tutaq ki, əslində bizim dövlət maraqlarımız fərqlənmir xoşbəxtliklə. Əslində, regionda sülh elə Azərbaycana da Türkiyə də eyni dərəcədə lazımdır və sərfəlidir. Amma laf tutaq ki, belə hökumətin maraqları fərqlənir. Belə şeylər ola bilər. Biz hər halda bir millət olsaq da iki dövlətik. O halda da bu narazılıqlar media vasitəsilə qarşılıqlı şəkildə ittiham xarakterli yazılarla ifadə olunmamalıdır. Hələlik yaxşıdır ki, Türkiyə tərəfindən adekvat reaksiyalar göstərilmir. Təsəvvür edin ki, indi Türkiyə mediasının nə boyda auditoriyası var, o cümlədən dünyaya nə qədər böyük çıxışı var. İndi Azərbaycanın bu yandaş mediasını, İlham Əliyevə şəxsən bağlı olan medianın elədiklərinə cavabı Türkiyə mediası da həmin dilindən vermiş olsa, görün biz nə görə bilərik, hansı vəziyyət yarana bilər. Yaxşıdır ki, onlar təmkinini özlərinə aparırlar və yalnız bizə təəssüf eləmək qalır ki, Azərbaycan hakimiyyəti özünün cılız maraqlarına görə Azərbaycan-Türkiyə qardaşlığına xələl gətirən üslubu seçir. Və bizim hamımızın indi borcumuz budur ki, hökumətə çağırış eləyək ki, Azərbaycan-Türkiyə qardaşlığına, dostluğuna, müttəfiqliyinə xələl gətirən davranışlardan, açıqlamalardan, istifadə olunan dildən imtina olunsun.